Beynəlxalq Mətbuat Mərkəzində audio kitabın təqdimatı keçirilib. Təqdimatda professor və elm adamları, media mətbuat işçiləri və digər peşə sahibləri iştirak ediblər. Təqdimat açıq elan olunduqdan sonra audio kitabın yaranması, mahiyyəti və əhəmiyyəti haqqında geniş məlumat verilib. Çox təşəkkür edirəm. Bu ideyanı mənə deyəndə, mən də dayandım əlbəttə ki, yəni ki, kitab, gəzəyən kitab, hərəkətli olan kitab sənin yanındadır. Mən razıq verdim, yəni xüsusi olaraq mütəxəssislər üçün deyil, yəni adi, belə deyək, adi oxucular üçün, yəni xüsusi tarix edilmək, təhlükatçı maraqlı olmayan adamlar üçün bu tarixin məyyən mərhələrini, prosesləri, girişləri təqdim edilməyə razıq edir. 2015-ci ildən Həsən müəllimin dəvəti ilə bu layihəyə gəlmişəm və 2015-ci ildən bu günə qədər artıq 70-ə yaxın əsər səsləndirmişəm. Və bu məni çox sevindir, çünki bu əsərlərin içərisində həm Azərbaycan ədəbiyyatı, həm dünya ədəbiyyatı yer aldı. Məsələn, biz tələbəliklərindən, məktəbillərindən də konuşuq. Dostoyevski, Cervantesi, Tolstoy, amma bunu məhz səsləndirmək və məhz öz səsində milyonlarla insana çatdırmaq həm çətindir, həm məsuliyyətdir, həm də dönüşsüzdür. Hər bir əsərin öz həssaslığı var, hər bir əsərin öz dili var, hər bir əsərə öz yanaşma tərzi var və bunu tapa bilmək, bunu insanlara çatdıra bilmək, bu xarakteri tutmaq və bir çox obrazların timsalında məhz bir səslə onu çatdırmaq inanın ki, çox çətindir, amma çox məsuliyyətli və həssasdır. Belə bir layihənin ərsəyə gəlməsində əməyə keçən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Biz böyük bir komanda şəklində çalışırıq, amma həmin komandanın siz burada müəyyən bir hissəsini görürsünüz. Təbii ki, kadr arxasında olan hissələr də var, insanlar da var ki, onları da sağlayıram. Bu iş çox məsuliyyətli, çox gərəkli və dövrümüz üçün, bugün üçün çox gərəkli olan bir layihədir. Belə ki, təkcə bizim yəni, vaxt məhdudiyyətindən götürdükdə insanların vaxtı yox kitab oxumağa deyək. Çünki burada bəşəriyyətdə yaşayan, bəşər dövründə, yəni insanların ümumiyyətlə dünyada olsun, istər Azərbaycanda olsun, müəyyən insanlar var ki, gözdən əlin insanlar var kitab oxuya bilmirlər və ona ehtiyacları var kitab oxumağa. Və bugün texnologiyanın inkişaf eləməsi və belə bir layihənin meydana çıxmasına şərait yaradır. Onlar üçün də çox rahat bir şey olacaq ki, rahatlıqla kitabları dinləyə biləcəklər. Çox gözəl açılış verdilər bu layihə ilə bağlı. Mənim əslində iqtisadım redaktor deyil, amma mən özüm 2016-cı ildə bu layihəyə təklif alanda redaktor kimi fəaliyyət göstərməyə biraz ehtiyat elədim. Amma deyə bilərəm ki, 2 il ərzində bu şəxsən mənim öz praktikam üçün böyükdür. Tədbirdə iştirak edən audio kitabın ərsəyə gəlməsində əməyi keçən elm adamları, texniki heyət və aktyorlar öz münasibətlərini bildiriblər. Təqdimatda media işçilərinin sualları da cavablandırılıb. Salam, hər vaxt xeyir olsun. Layihə haqqında məlumat verəcəyiz qısaca oxucularımız. Deməli, bu layihə, audio kitab Azərbaycanda ilk dəfə olaraq yaranıbdır. Yəni, 2015-ci il mart ayının 18-dən biz bu layihəyə start vermişik və indiyənə qədər 400-dən çox kitab yazılıb. Yəni, amma bu kitabların içində təbii ki, bir neçə roman olduğu üçün, yəni 700 adda biz artıq kitabları səsləndirmişik. Artıq bir həftədir. Yəni, dünyanın hər yerində bizi dinləmək mümkündür. Layihəmiz deməli sosial yönümlü layihədir. Burada deməli gözdən zəif olanlar üçün önəmlidir. Sonra tarix, ədəbiyyat, şifahi xalq ədəbiyyatı, dünya klassiklərinin əsərləri bizim adı o kitabda özünə yer tapıb. Orta məktəb şagirdləri üçün, kiçik yaşlı uşaqlar üçün, abituriyentlər üçün deməli ədəbiyyatları burada axtarıb tapmaq olar. Eyni zamanda yaşına nasıl olmayaraq hər hansı insan orada istədiyi ədəbiyyatı seçib dinləyə bilər. Bu, bilirsiniz, həm kitab oxumağa vaxt olmadığı üçün bunu təyyarədə, gəmidə, gəzintidə, yol gedəndə, avtobusda, maşında, harada sizdən götürüb qulasmaq olur. Yəni, bu da insanların elə bir ki, bir var əldə kitab oxuyasan, o sənin vaxtını aparır. Amma yəni, bunu telefon vasitəsilə qulasan da, yol gedəndə oturub qulasırsan. Yəni,
o qədər də sənin vaxtını almır. Həm də ki, Azərbaycan ədəbiyyatından yanaşı dünya klassiklərinin əsərlərindən, tariximizdən, dastanlarımızdan, şifahi xalq ədəbiyyatından hər bir kəsin məlumatı olmaq üçün ən gözəl vasitələrdən biridir. Osman, bunun ərsəyə gəlməsi üçün maliyyə dəstəyi hardan alırsınız? Bu, əsasən dostlarımız, yaxın adamlarımız, mənim çoxlu aktyor dostlarım var. Yəni, onlar, məsələn, köməkli eləyirlər ki, belə. Gələcəkdə inşallah tamam elətdirəsin. Bəli, gələcəkdən hələ qabaqda işlərimiz çoxdur. İnşallah, hələ ki, imkan var, davam elətdirir. Yəni, bu, elə bilirəm ki, bu, xeyirxalq bir işdir və yəni, bundan da çəkinməyin, yəni, yarımçıq saxlamanın heç, yarımçıq saxlamaya da ehtiyac yoxdur. Çox sağ olun, təşəkkür edirəm.